Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Eurovision 2011 mahnı müsabiqəsinin qalibi Nigar Cəmal avtomobil qəzası törədib. Big Az Unikal Orga istinadən xəbər verir ki, sənətçi idarə etdiyi avtomobili 2 gün öncə 28 may metrosu yaxınlığında Toyota Prius markalı avtomobili vuraraq hadisə yerindən qaçıb. Zərər çəkən sürücünün polisə müraciətindən sonra Cəmal onun avtomobilini təmir edəcəyini söz verib.